Bismillahirrahmanirrahim. Dünənki münazara haqqında qısa şəkildə bir iki şey demək istəyirəm. Həqiqətən də mənimlə münazərə edəcək bu şəxsin bu qədər cahil olduğunu bilmirdim. Bu şəxs öz məzhəbinin sifət bölgüsündən xəbəri olmayan cahil bir şəxs idi. Yəni bu şəxs öz məzhəbinə görə zati, ixtiyari sifətlərin fərqini tutmayacaq qədər cahil biri idi. Həqiqətən. Və eyni şəkildə mənim məzhəbimdən xəbəri yox idi. Və publikaya oynayan kəlmələrdən istifadə edirdi. Və o kəlmələr nədir? Sən ayət, hədis gətirmədin. Və mən başda buna dedim ki, gətirdiyin bütün ayə və hədislərə iman eləyirəm və o gətirdiyi bütün ayə və hədislər haqqında da öz əqidəmi gözəl şəkildə bəyan etmişdim. Və daha sonra münazərənin kilit nöqtəsi olan sualıma cavab istəyirdim. Çünki o sualıma gələn cavab əslində o şəxsin nə qədər cahil olduğunu və nə qədər elmdən kəsat olduğunu bizə göstərəcəkdi. Necə ki, göstərdi və necə ki, o münazərədən qaçdı. Və mən buradan Əşari, Maturidi, Həmbəli elm tələbələrini səslənirəm ki, əsla və əsla belə cahil şəxslərlə debata getməyin. Çünki bu adamın nəinki öz əqidəsindən xəbəri yoxdur. Heç bizim əqidə ilə uzaqdan yaxından əlaqəsi yoxdur ki, münazərənin başında da bunu gətirdiyi nəqillərlə göstərmişdi. Və mən buradan Əlxan Musayev əmiyə səslənərək deyirəm ki, Əlxan Musayev əmi, mən başda da sənə demişdim ki, gəl səninlə münazirə edək. Əlxan Musayev əmi, gəl səninlə bərabər oturaq. Bu cahil şəxsin vermədiyi o suala sən cavab ver, çünki sənin kütlən böyükdür. Və sələfi cəmaatı, Azərbaycanda olan sələfi cəmaatı görsün ki, həqiqətən də siz üzbəüz, YouTube-dan yox, YouTube-dan bu suala cavab verib məsələni fırlada bilərsiniz. Üzbəüz, çünki üzbəüz cavab verdikdə mən sizdən o sualınızın daha da açıqlamasını istəyəcəm. Siz gəlin bu suala bütün sələfi camiyəsi önündə cavab verin. Görək həqiqətən siz bu suala cavab verə biləcəksinizmi? Görək həqiqətən etiqad etdiyiniz üsul üzərə bu suala cavab verə biləcəksinizmi? Mən deyirəm ki, ya bu suala cavab verərək Allah subhanahu wa ta'alanı məxluqata bənzədəcəksiniz, ya bu sual üzərində təvil əhli olacaqsınız, ya bu sual üzərində təfvid əhli olacaqsınız, ya da bu sual üzərində fəlsəfə işlədərək Allah və Rəsulunun demədiyi sözləri deyəcəksiniz. Dünən əslində mən mənimlə münazərə edən şəxsdən adəmi məkan cavabını gözləyirdim, lakin onu demədi. Onu desəydi, orada başqa önəmli bir sual verəcəkdim, amma o şəxs həqiqətən də bu mövzulardan çox cahildir. Və ona görə mən Əlxan Musayev əmi sizi gözləyirəm və inşallah sizin üzbəyüz sələfi camiyəsi önündə bu suala cavab verməyinizi gözləyirəm. Vəlhamdülillahi Rabbil aləmin.